Bugün Djebe Aska haber portalının bir yaşı tamam oldu. Bu münasebetle Djebe Aska kollektivi bir yaşını kaydetti. Ümit Dili Radyo Yayım Şirketinin rehber ve kollektivi adından Djebe Aska kollektivini başta Almaz Hanım Ahmedov olmakla təbrik edirik. Djebe Aska bir il müddətində fəaliyyətdə olmasına bakmayarak, kısa müddətdə Azərbaycanın xəbər məkanında layiqli yerini tuta bilib. Djebe Aska kollektivinə gələcək fəaliyyətlərində də uğurlar arzulayırıq. Bir yaşınız mübarək deyirik.